Hər vaxtınız xeyir, xoş gördük sizi. Eklər üçün krem hazırlayırıq. Bunun üçün mən deməli yarım porsiya hazırlayacağım. Ona görə baxıb sonra deməyin ki, bir stəkan qoydu. Videonun altında resept olacaq. Südümüzə unu, nişastanı və şəkər tozunu əlavə edirik. Qəşəcə bunları qarışdırırıq. Mən sizə göstərmək üçün yarım porsiya bişirirəm. Deməli, nişastanı qoydum, indi də unu qoydum. Qəşəcə qarışdırmaq lazımdır. Üzərinə vanil tozu da əlavə edəcəm və şəkəri də əlavə edəcəm. Yəni, hamısını birdən əlavə edirsiniz və qarışdırırsınız. O vaxta qədər ki, içində topalar qalmasın. Qarışdırdıqdan sonra aparıb ocağın üstünə qoyuram və orada bunu bişirirəm. Bişirirəm. Unun iyi tamamilə gedənə qədər, yəni 1-2 dənə pıq eləməklə yox, əməli başlı qaynayır və daha sonra göstərəcəm sizə necə olacaq. Gördüyünüz kimi rəngi sarımtıldı və bişdi. Bişəndən sonra görürsünüz belə qatı bir halda bir məhlul olur. İndi bunu qoyuruq qalsın, soyusun. Bəziləri bunun üstünə streç çəkirlər ki, qurumasın. Mən qazanın qapağını qoyuram və streç çəkmirəm. Elə o cürə də soyuyur. Nə üzü qabığı bağlayır, nə bir şey. Soyduqdan sonra mikserinizi götürün və bunu qəşəcə çalın. Görürsünüz, qabığı yoxdur. Məndə az olduğu üçün tez çalınacaq. Siz isə qəşəcə çalın. İndi bu kremlə, yəni zavarno elədiyimiz kremlə, amma yumurtasızdır gördüyünüz kimi. Bura mən əlavə edirəm qaymaq. Əgər siz bu cürə kremlə bəzə vermək istəyirsinizsə, qaymağı ayrıca çalın. Daha sonra onun üzərinə bu zavarno kremlə qaşıq-qaşıq əlavə edin. Yox, əgər eklərin içini dolduruqsa, onu ayrıca çalmaq lazım deyil. Əlavə edirsiniz bu bişirdiyiniz zavarno kremin içinə, çalırsınız və buyurun, eklərinizi doldurun. Yağlı eləsəniz, çalsanız, onda eklərinizin kremi ağ olacaq. Baxın belə. Və salam, bu qədər. Sağ olun, sağlıqla qalın, videomu paylaşın, abunə olun, yenə də mənə qonaq gəlin. Xudahafiz.